cevaplandırmak istəyirəm. Keysəriyyə əməliyyatından tam olaraq neçə müddət sonra problemsiz hamiləlik olar? Əslində, protokol üzrə 2 il keysəriyyə kəsiyinin tam sağalması və ondan sonra hamiləliyin olması daha məsləhətdir. Yəni, ümumiyyətlə, çapıqla hamiləlik aparmaq yəni riskli hamiləlik qrupuna aiddir bu xəstələr və burada hamiləlik boyunca çapığın ölçüsünün ölçülməsi, hamilələrin ciddi özünü qorumaq, əgər erkən hamilə qalırsa, erkən hamilələrdən söhbət gedirsə, bu zaman hamilələrin özünü, yəni əgər arada fasilə çox kiçikdirsə, burada hamilələr özünü qorumalıdır. Amma ümumiyyətlə, 2 il hamiləliyə, yəni bədən dincəlməlidir. Hər hamiləlik bilirsiniz, orqanizm üçün bir stresdir. Hər hamiləlik orqanizm üçün, yəni bir qadın bir uzun bir dönəmdən keçir və bədən yorulur. Və bu bədənin bərpa olunması üçün təbii ki 2 ay, 3 ay, 5 ay bu müddət kifayət deyildir. Ona görə ümumiyyətlə hamiləlik planlanmasında 2-3 il ara ilə qadınlarımıza hamilə qalmaq tövsiyə olunur. Doktor, şokolad kistinin heç təkrarlanmama ehtimalı varmı? Şokolad kistləri, bilirsiniz, endometrioid kistlər, bu kistlər residiv verən kistlərdir. Çox təəssüf ki, endometrioz elə bir xəstəlikdir ki, onun 100% müalicəsi yoxdur. Baxmayaraq ki, endometrioid kistini biz yəni yumurtalıqlarda əgər bu kistlərdən söhbət gedirsə, ümumiyyətlə endometrioz elə bir xəstəlikdir ki, burada həm uşaqlığın, həm boruların, həm kiçik çanağın endometriozundan söhbət gedə bilər. Amma ayrı qrup olaraq əgər sırf yəni tək endometrioz yumurtalıqlarda gedən endometriozdan söhbət gedirsə, yəni şokolad kistlərdən söhbət gedirsə, biz bu yumurtalıqlarda olan kisti tam enukleasiya, yəni kistin qabığı ilə birlikdə götürməyimizdən asılı olmayaraq bu kistlərin bəli residiv vermə ehtimalı var. Bugünkü günümüzdə bu əməliyyatdan sonra qadınlara müəyyən hormonal terapiya da verilir. Bu hormonal terapiya nəticəsində yumurtalıqlar norudildə söndürülür. Yəni, yumurtalıqla baş beyin arasında əlaqə kəsilir. Bilirsiniz, endometrioz ümumiyyətlə hormon asılı bir kistlərdir. Endometrioz estrogen bolluğu ilə estrogenlərin daha doğrusu estrogenlərlə qidalanan kistlərdir və biz endometrioid kistin götürüldükdən sonra hormonal müalicəsini tövsiyə edirik, amma bu belə bəzən kistlərin residiv verməsinə mane olmur. Yəni endometrioid kist, bu il endometrioid kist əməliyyatından əməliyyat olmuşam, mənim artıq endometrioid kistim olmayacaq. Belə bir yəni qanuna uyğunluq yoxdur. Təbii ki, endometrioz residiv verən kistlər qrupuna daxildir. Və əgər endometrioz reproduktiv dövrdə gedən endometriozdan söhbət gedirsə, endometrioz bilavasitə yumurta rezervini azaldan kist qrupuna aiddir və biz endometrioz kisti olan xəstələrə, əgər təbii ki, ölçülər çox böyük deyilsə, 5 cm-dən 6 cm-dən böyük ölçülü kistlərin ümumiyyətlə əməliyyat olunmamağını tövsiyə edirik. Ondan böyük ölçülü kistlərin əməliyyat sırasında götürülməsi, amma ona qədər olan, əgər sonsuzluqdan söhbət gedirsə, endometriozlu qadınların sonsuzluğundan söhbət gedirsə, bu tip qadınlara biz yəni tez şəkildə hamilə qalmağı tövsiyə edirik. Çünki bu tip qadınların gələcəkdə yumurta rezervinin sıfıra düşmə ehtimalı çox böyükdür.